Hudeybiye sülhünde Peygamber sallallahu aleyhi ve sellem Ümre'ye gelende Mekke'ye çatmaya az kalmış Hudeybiye deyilen yerde dayanı olan sahabeler Peygamber sallallahu aleyhi ve sellem Osman'ı gönderir Mekke'ye ve haber gelir ki Osman öldürülüb. Ve onda beyat edilir sahabeler ki vuruşacaklar diye. Ve sonra müşrikler gelirler, haber gelir ki Osman sağdır. Ve müşrikler gelirler, karşısını kesirler ve icazə vermirler ki ümre etmek için. Ve onda sülh imzalayırlar, müqavilə. Hudeybiye müqaviləsi deyilir. Çünkü Hudeybiye deyilən yerdeydi. Müşriklerle Peygamber sallallahu aleyhi ve sellem ve sahabeler. Onda müşriklər müəyyən şərtlər qoyurlar ki, bu il ümrə eləməyəcəksiniz, növbəti ilə eləyəcəksiniz və gələndə də filan-filan silahdan başqa bir şey götürməyəcəksiniz və ondan sonra bu ərzində, bu müddət ərzində Məkkədən, yəni bizdən kimsə müsəlman olaraq qaçsa sizə tərəf, onu bizə təhvil verəcəksiniz. Sizdən kimsə gəlsə, biz onu sizə verməyəsik. Onda Peygamber sallallahu aleyhi ve sellem deyəndə ki, yaz, Bismillahirrahmanirrahim. Ola dedilər ki, yox, Rəhman nədir, biz tanımırıq. Yaz ki, Bismillik, Allahımma, Allahım sənə adınla. Sonra yazanda ki, Muhammed Resulullah deyir, Resulullah biz tanımırıq. Tanısaydıq, vuruşmazdıq səninlə. Yaz ki, Muhammed ibn Abdullah. Və sahabələr yazmaq istəmirlər, ağır gəlir ki, silib onu təzdən yazsınlar. Peygamber sallallahu aleyhi ve sellem özü silir. Haradı göstərirlər və silir. Yazıb oxuya bilmirdi Peygamber sallallahu aleyhi ve sellem. Yani göstərirlər, deyə aradı, göstərirlər, o da silir. Və o şeylərə razılaşır Peygamber sallallahu aleyhi ve sellem. Zahirən, yəni, yaxşı görsənmirdi hal. Müsəlmanların əleyhinə görsənirdi. Güzəşdə gedirlər müşriklərə. Onlar deyəndən razılaşırlar. Rəhman Rəhim silirlər. Muhammed Rasulullah silirlər. Bu il ümrə eləməyəcəksiniz, razılaşır. Müslümanları qaytaracaqsınız, bizə verəcəksiniz, razılaşır. Yəni o vaxt üçün dəhşət şeydir. İndi təsəvvür edəsən ki, hansısa müşrik dövləti şərt qoyur ki, birdən bizdən kimsə müsəlman sizin dövlətə gəlsə, siz onu təhvil verəcəksiniz. Və razılaşır Peyğəmbər sallallahu əleyhi və səlləm. Hətta onda bir səhabə gəlir, Əbu Cəndəl. Və işləndə ki, oradadılar. Əlləri bağlı şəkildə, hansı ki, müşriklər əziyyət verirlər, qaçır gəlir ki, müsəlmanlar özləri nə aparsınlar. Gəlib çatanda Peygamber sallallahu aleyhi ve sellem deyir ki, artıq müqaviləni imzaladıq. Geri qaytarır onu. O, Əbu Cəndəl günü deyirlər o günə. Ondan sonra belə zahirən yəni, müsəlmanlar üçün yaxşı görsənməsə də Allah Teala Fəth surəsinin ayələrini nazil edir. İnna fətəhna ləkə fəthən mubinə. Biz sənə açıq, aydın bir fəth verdik. Allah da fəth adlandırdı o, həmən Hudeybiyyənin, müsəlmanlar üçün. Və ondan sonra Umar radiyyəni razılaşmır, güzəşdə getmək istəmir. Deyir, biz haqq üzərində döyülükmü? Onlar batil üzərindədirlər. Niyə görə biz dinimizdə alçaqlığa yol veririk? Gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, sonra Abbakra deyir, yani çünki zahirən yaxşı görsənmirdi. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellem özü müsəlmanlara deyir ki, başınızı qırxın, qurbanınızı kəsin, geri dönürük, ehramdan çıxın. Heç kəs eləmək istəmir. Üç dəfə deyir, eləmək istəmirlər. Və sonra çadıra girir Peyğəmbər sallallahu aleyhi ve sellem və zövcəsi deyir ki, ya Rasulullah, istəyirsəm eləsinlər. Deyir, çıx, heç kəsdən danışma. Özün deyir, başını qırx və qurbanını da kəs. Və Peyğəmbər sallallahu aleyhi ve sellem elə deyir, dəllək çağırır, başını qırxır və qurbanını kəsir və ehramdan çıxır. Onda insanlar görürlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem özü elədi və hamı da ehramdan çıxır. Sonra geri dönürlər və ondan sonra Umar radiyallahu anhu bu Hudeybiyyə sülhündən ibrət götürür. Hansı ki, birinci razılaşmırdı, dində alçaqlığa razılaşmırdı. Zahirən çünki alçaqlıq kimi görsənirdi. Sonra artıq deyir ki, اِتَّهِمُ الرَّعِيَ فِي الدِّينِ Siz dində öz fikrinizi, öz rəyinizi ittiham edin. Yəni, sən gördüyün şey yox. Sən öz fikrini ittiham elə.
Sən gördüyün şeylə fikrin düz gəlmir. Sən fikirləşsən ki, yox, bu düz deyil, mən fikirləşdiyim düzdür. Və Ömər radiyallahu anh da orada o fikirləşirdi, lakin sonra gördü ki, ondan sonra Ömər radiyallahu anh ki, mən çoxlu əməllər etdim ona görə. Yəni orada o ki etiraz idi birinci. Ona görə sonradan çoxlu əməllər etdim. Namaz, oruc, salih əməllər. Ki, niyə bu etirazına görə? Mən onda Nasr surəsi, Fəth surəsindən sonra gəlir. Nasr surəsi Fəth surəsindən sonra olur, sonra olur. Çünki artıq Peyğəmbər sallallahu əleyhi və səlləmin ölümünü bildirirdi Nasr surəsi. Əcəlini bildirirdi. Necə ki, İbn Abbas deyir. Bir də qardaş sual var, bu qusur bahisidir. Qusur bir şey cürdür də, bir var tam qusur, bir də var yəni yoğunub çıxırsan da, hangi qusurda çıxıb namaz qıla bilirsən? Bir qardaşın dərsindən qılamazsın, o bir qusurda da yoğunandan sonra üç dəfə ağızlığı, üç dəfə burnulu yoğub yenə namaz qıla bilərsən. Bəli, bəli. Birini keçərli qüsul deyirlər, o birisində kamil qüsul. Amma hər ikisində də namaz qılma olar. Əgər ağız buru yaxalandısa və qüsul aldısa, tam su dəyidisə bədənə, namaz qıla bilər. Bir dəxil, bu üzr istəyirəm, su başına gedəndə, əl-üz yorulanda hamısı bir yerdə olur da, su başından çıxıb təzərindən girməlisən, yoxsa belə çıxıb bismillah demək ehtiyac var, yoxsa yox? Yəni, bizdəki indiki hamamlar, hansı ki, ayaq yolda onun içindədir. Bu hamamlarda qırağa çıxmağa ehtiyac yoxdur. Yox. Bilə hamamın içində bismillah demək olar. Çünki alimlər deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dövründə belə hamamlar yox idi, ayaq yollar yox idi. Yəni, sonradan tikili ayaq yollar sonradan başladı. Əvvəl o dönəmdə yox idi. Və ayaq yoluna ehtiyacı ödəmək üçün çıxmaq istəyəndə kənarlaşırdılar, bir yer tapırdılar, təyin eləyirdilər, bir çökək yer və yaxud da insanların görmədiyi bir yer. Və ondan sonra təyin eləyəndən sonra ehtiyac ödəmək üçün yeri o zikri edirdilər. Bismillah, Allahumma inni azubikə minin xubsi vəl xəbəyit. Zikri bismillah deyir. Sonra ehtiyacı ödəyəndən sonra paltarını geyinib əynini örtəndən sonra aralandı qufranı ki, yəni zikr eləyir. Yəni orada nə bir girən yeri yoxdur, nə çıxan yeri yoxdur. Başa düşdün elə, açıq yer, yəni bir bağlı bir yeri yoxdur. İndi bizdəki hamamlarda da yəni çıxmağa ehtiyac yoxdur. Sadəcə o ehtiyacı ödəyən vaxtı Allaha zikr eləmək olmaz, haramdır. Bəs çıxanda hansı ödəyirsən, qufranəkə eləmərsən, yoxsa necə? Çıxanda qufranəkə. Dəstəmaz aldın axı, sən şəhət... Yox, ehtiyacı ödədiyi, insan durdu, ehtiyacı ödəyəndən sonra geyindi, qufranəkə zikr eləyir, sonra dəstəmaza başlamaq üçün bismillah deyir. Güzel, çıxıb girsən, təzən o problemdir məsəlçün. Çıxıb girmək ehtiyacı yoxdur, yəni o... Vəsvəsəyə qapı açacaq özün üçün. Qüsül alanda da ağız burun yaxalayır və bütün bədəni su dəyirsə, su vurursa kifayət eləyir. Namaz da qıla bilər ondan. Hətta birdən bismillahla başlamasa? Bismillahla başlasa yaxşıdır, birdən başlamasa da yenə sayılır. Niyyət də var da. Həm də orada niyyət olmalıdır, yoxsa yox? Niyyət, yəni qüsül almaq niyyətidir. İnsanın niyyəti qüsül almaq niyyətidir. Yəni dəstəmaz niyyəti olsa artıq dəstəmaz da olur da. Dəstəmaz da alır. Bir an qüsulsuz da belə cənabət yox deyə bilə 3 dəfə ağzı oburuna su alıb çimdiyin vaxtı onunla çıxıb namaz qıla bilərsən. Dəstəmazın da yoxdur. Yəni belə yuyunursa 3 dəfə cənabətin də yoxdur. Ondan da qıla bilərsən namaz. Nə niyyətlə? Qüsül niyyətlə? Elə bir ki dəstəmazım olsun. 3 dəfə ağzı oburuna qüsulca hikmanca cənabət yoxdur səndə. Yunusa. Da dəstəmaz alsın da. Görürsən şu Allah çox vaxt əlini verir. Mən elə bütün günə ikisi bir yerə düşsən tərəflər. Hə, onda ixtilaf var. Amma deyəsən birinin hasılı namazını təlil edir ona. Bəzi alimlər deyir ki, o başqa ibadətdir, cümə güslü.
cenabet kusluğu ayrı ibadettir. Ona göre her hesi ayrı olmalıdır. Başka başka ibadet. Sadece niyetle ayırırsan, iki tane güslü alsan. Bazen ne dediler ki, yok, bir güslünle yani cenabet güslü alsan, cümle günü, öyle cümle güslünü de evez edilir. İyine baktık. Temiz bedenle yuğunursa. Duşun altına girir. Yunus Estamaz'ın da yok de. Üç defa ağzı o burnuna sağlıyor. Diyor cenabet kusuluna yeterli. Eli bile namazsın da alınır, o yoksa yok. Yani Ebu Merlum kardeşim yediği sol nöfer vardı. Ne başkanım ya. Ben başkanım. Bu kardeş diyen güslü alır. Ben direm güslüm var. Yunus'tan destamaz. Bu güslü almır. Sadece yunur duşun altında. Estamaz'ın da yok de. Üç defa ağzı o burnuna yakaladın, yuğundun. Sıf namaz alabilirsin ha. Elle eğer destamaz ezaları yundursa hangılabilir? Ha, orada cenabet kusuruna ihtiyacı var. Necə? Bunda ihtiyaç yoktu. O kardeş diyen de cenabet kusuruna ihtiyaç var. Sen cenabet demiştin. Şey. Ama bu kardeş diyen de yok. Yok da ihtiyacı. Cuma günü, cuma kusuru. Cuma günü. Eyni vaxta. Eyni vaxta. İkisini bir yerde ayrı ayrılıkta alırsa, yoksa onu alıp çıkıp tezden gitmezsen. Yani bazı alimler deyir ki, her hesi ayrı ayrı alınır. Ayrı ayrı aldığında belədir ki, yani ki, kurulan çıxıb təzlər. Yok, çıxmırsan. Hə, eyni vaxt. Eyni, elə orada, sadəcə niyyət. Hə, bir də niyyəti dəyişir. Hə, iki dəfə qüsül alasan. Hə, qüsül alasan. Hə. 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 Amma bəzi deyirlər ki, yox, bir dənə qüsülünlə cənabət qüsülü. Cümə qüsülü vacibdir. Hə. Vacib deməyənlər var, amma vacibdir. Sünnət. Hə, sünnət deyənlər var, hə. Vacib olsun. Ümumiyyətlə, bütün əməllər sünnədir, belə ümum götürsən. Peyğəmbər s.ə.v-in yolu sünnəsidir, amma hökm olaraq... Təhkidi sünnə deyilər, deyilmə? Peyğəmbər s.ə.v-in deyil ki, ğuslu yevmil cümati. Cümə gününün güslü. Vacibun alə kulli muhtəlim. Hər bir həddi bula çatana vacibdir. Yəni vacibdir. Ona görə Omar radiyan xütbə verəndə, Osman radiyallahu anh gec gəlir, xütbədə gəlir. Deyir ki, bu vaxtı gəlsən, gecikibsən yəni. Osman radiyallahu anh ki, işim oldu, gecikdim, tez dəstəmaz alıb gəldim. Yəni, maksim ki, tez gəldim. Osman radiyallahu anh ki, hələ bir dəstəmaz da alıbsan, yəni güsül almadan gəlibsən. Bilirsən ki, Peyğəmbər s.ə.v güsülünü əmr edibdir. Osman radiyallahu anh xütbədə məhz onu vuruluyor. O məscid açıq olanda alınmasın da vacibdir, yoxsa məscid bağlı olanda da alırsan? Cüməyə gedən üçün də, yəni cümə qılan üçün. Evdə sənsə ehtiyac yoxdur, hə? Yox. Ehtiyac yoxdur deyəndə, yəni... Cümə qılmırsa, xəstədir misal, cümə qılmır, gedə bilmir və yaxud da səfərdədirsə, vacib deyil. Vacib kimədir? Kim ki cüməyə gedir. Kimə ki cümə vacibdir. Bəli, bəli. Ya məsələn cümə günüdür, evdəsən. Cümə də yoxdur. Amma Kəhf surəsini oxuya bilirsən. Kəhf surəsi oxunur ha. Amma bu qüsul olan kimi deyil. İndi qüsuldə müəyyən ixtilaflar var ki, qüsul yəni cəmaatı narahat eləməmək üçün də tərir. Ha, çünki niyə görə? Çünki cümə qüsulü elə bir ki namazla əlaqəlidir də cümə qüsulü. Yani cümə namazından sonra güsül alınmır. Ama Kəhf surəsi gün ərzində oxunulur.